2 rəqəmli AB ədədi üçün AB 2 A üstü gəl 5B olarsa A üstü gəl B cəminin ən böyük qiymətini tapın. 2 rəqəmli ədədi mərtəbə toplamlarının cəmi şəklində yazsaq 10 A üstü gəlinsin B bərabərdir 2 A üstü gəlinsin 5 B. A'lar bir tərəfə, B'lər bir tərəfə keçirdirək. İfadəni sadələşdirək. 10 A çıxılsın 2 A bərabərdir 5 B çıxılsın B. Deməli 8 A bərabərdir 4 B'yə. Hər tərəfi 4'ə bölsək. 2 A bərabərdir. Bir dənə B alırıq. Deməli A ədədimiz 1 K'ya. B ədədimiz isə 2 K'ya bərabər olar. Burada A və B rəqəmlərdir. Və 0'dan 9'a qədər ola bilər. Və burada 0 ala bilmir. Yəni A ədədi 0 ala bilmir. Deməli K'nın ən kiçik qiymətini 1 olaraq götürəcəyik. A ədədimiz olacaq 1. Bu zaman B olacaq 2. A ədədi olsa 2. B ədədimiz olacaq 4. Və A əgər 3 olarsa B ədədimiz olacaq 6. A 4 olarsa B ədədi olacaq 8. Artıq 5 yaza bilmərik. Çünki 5-i 2-yə vurduqda 10 eləyir. Və bu da 2 rəqəmli ədəddir. Yəni tək rəqəm deyil. Bizdən A və B-nin ən böyük qiymət, cəminin ən böyük qiymətini istəyir. O zaman 4 ilə 8-in cəminə baxarıq. 4 + 8 = 12.